Salam, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 8-i olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Prezident İlham Əliyev Ulu Öndər Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü ilə əlaqədar sosial media hesablarında paylaşım edib. Paylaşımdakı fotonun üzərində ümummilli lider Heydər Əliyevin bu sözləri yer alıb. Azərbaycan mənim ürəyimdir. Azərbaycan mənim nəfəsimdir. Azərbaycan mənim həyatımdır. Davam edirik. Biz Boraltan Körpüsü faciəsinin utancını bir daha yaşatmayacağıq. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Türkiyə lideri bildirib ki, ölkəsi qapılarını ona ehtiyacı olanlara bağlamayacaq. Onun sözlərinə görə, Ukraynada müharibə başlayan gündən bu ölkədən Türkiyəyə qaçan insanların sayı 100 minə çatıb. Prezident Erdoğan bildirib ki, indiyədək Türkiyəyə qanunsuz şəkildə daxil olub yaşayan və işləyən 20 min Suriyalı, digər ölkə vətəndaşları arasında isə 21 mindən çox insan ölkə xaric edilib. Sığınmacı düşmanlığı üzerinden kendilerine siyasi pozisyon sağlamaya çalışanların önce bu gerçekleri görmeleri gerekiyor. Daha önemlisi, bu politikanın en ön saflarında yer alanların dedelerinin de canlarını ve onurlarını kurtarmak için Anadolu topraklarına sığınanlar arasında yer aldığını asla unutmamaları şarttır. Dün onların dedelerini nasıl bağrımıza basmışsak, bugün de çaresizlik içinde bize sığınanlara aynı şekilde davranıyoruz. Bu aziz millete tek parti CHP'sinin yaşattığı Boraltan Köprüsü faciasının utancını bir daha biz tekrarlatmayacağız. Mazlumları katillere teslim etmedik. Etmeyeceğiz. Suriyelilere veya diğer ülkelerden gelen yabancılara kendi vatandaşlarımızdan farklı hiçbir imkan sağlanmamakta ekstra hiçbir kaynak tahsis edilmemektedir. Amerika Birleşmiş Ştatları Prezidenti Joseph Biden Ukraynaya lend-liz əsasında silah tədarükü haqqında qanunu imzalayıb. Bu barədə Ağ Ev məlumat yayıb. Qanunu bir müddət öncə Kongresin hər iki palatası təsdiq edib. Layihə Joseph Bidenin Ukraynaya müdafiə aktivlərini icarəyə vermək və ya ötürmək, eləcə də digər məqsədlər üçün səlahiyyətlərini genişləndirəcək. Sənəd Amerikadan Ukraynaya silah, nəqliyyat, ərzaq və yardımın çatdırılmasının əhəmiyyətli dərəcədə sürətləndirilməsini nəzərdə tutur. Qeyd edək ki, Lend-Liz Amerika Birləşmiş Ştatlarının 2-ci Dünya müharibəsi zamanı müttəfiqlərə hərbi texnika və avadanlıqları icarə verdiyi və ya uzun müddətli kreditlə təhvil verdiyi bir proqramdır. Bu arada Ukraynaya 40 milyard dollara yaxın yardım paketinin bu həftə Amerika Birləşmiş Ştatları Nümayəndələr Palatasında səs verməyə çıxarılacağı gözlənilir. Bu barədə The Wall Street Journal Demokratlar Partiyasındakı mənbələrə istinadən məlumat yayıb. Qeyd olunub ki, müvafiq paket may ayının 12-sində kongresmenlərin təsdiqinə təqdim edilə bilər. Və sonda dünyanı narahat edən qlobal problemlərdən biri də iqlim dəyişikliyidir. İqlim dəyişiklikləri və onların canlı aləmə təsiri dünya birliyini getdikcə daha çox narahat edir. İmperator pinqvinləri də bu bəlanın qurbanına çevrilməkdədir desək yanılmarıq. Antarktidada buzların əriməsi qanadsız üzənlərin nəslini kəsilmək təhlükəsi ilə üz-üzə qoyur. Ətraflı sujetdə. İqlim dəyişikliyi səbəbindən imperator pinqvinlərinin nəsli kəsilmək təhlükəsi yaşayır. Amerikalı mütəxəssislər hesab edirlər ki, dəniz buzunun proqnozlaşdırılan sürətlə azalması nəticəsində imperator pinqvinlərinin nəsli 2100-cü ilədə kəsilə bilər. Al desestabilizarse esa plataforma de hielo. Buz platforması qeyri-sabit olduqda körpə pinqvinlərin tükləri yetişmir. Buna görə də dənizə girməyə hazır olmaya bilərlər. Üzərində yaşadıqları və koloniyalarının çoxaldığı yer yarılır və bu ərəfədə su onlara çatdıqda onlar üzməyə hazır olmurlar. Çünki o vaxta qədər onların suya davamlı yetişmiş tükləri olmur. Buna görə də onlar ya soyuqdan donur, ya da suda boğulurlar. Necə ki, bu, Weddell dənizində Halley imperator pinqvinlərinin koloniyasında baş verdi. Bu səbəbdən ardıcıl olaraq təxminən 3 il ərzində reproduktiv müvəffəqiyyətləri demək olar ki, sıfıra yaxın idi. Çünki dəniz sürüləri vaxtından əvvəl dağılır və bütün körpə pinqvinlər ölürdülər.
Antarktidada yaşayan Adeli pinguinlerinden farklı olarak, imperator pinguinlerinin hayatı buzla maslıdır. Artık 3 ildir Uedel dənizindeki Xili koloniyasında kütrevi pinguin ölümleri yaşanır. Qeyd edək ki, hələ ötən ayın əvvəlində Ümumdünya Meteorologiya Təşkilatı Antarktidada ekstremal temperatur, qeyri-adi yağışlar və buz sürüşmələri barədə xəbərdarlıq edib. Belə hörmətli tamaşaçılar, bu saatdan sizə çatdıracağımız xəbərlər bunlar idi hələlik.